Salam hörmətli müəllimlər, bu videoda Jean Piaget'in nəzəriyyəsindən danışacaq. Deməli, uzun illər əvvəllər insanlar düşünmürdülər ki, böyüklərlə uşaqlar fərqli düşüncəyə sahibdirlər. Yəni, bunu əsaslı şəkildə dərk etmirdilər. Jean Piaget isə həmişə bununla razı olmayıb. O düşünüb ki, uşaqların düşüncə tərzi tam fərqlidir. Gəlin görək, Jean Piaget kim olub? Jean Piaget 9 avqust 1896-cı ildə anadan olmuşdur. İsveçrəli psixoloq olub, filosof olmuşdur. O, uşaqlar üzərində illərlə təcrübə aparmışdır. Və 50 ilə yaxın müşahidələrinə əsaslanaraq bir nəzəriyyə yaratmışdır. Nəzəriyyəsini isə genetik epistemologiya adlandırmışdır. Deyilənə görə Piaget uşaqların düşüncə tərzinə ciddi yanaşan ilk elm adamı olmuşdur. Deməli, o Alfred Binet'in laboratoriyasında zəka testləri ilə məşğul olan uşaqlara müşahidə etmişdir və müşahidə zamanı görmüşdür ki, nədənsə uşaqlar test zamanı həmişə yanlış cavabları seçirlər və onların doğrunu deyil, yanlışı seçməsi, böyüklər kimi düşünməməsi Piaget'i bu araşdırmanı aparmağa sövq etmişdir. Piaget'ə görə uşaq dünyası pasiv şəkildə qavrayan deyil. Yəni ki, o deyirdi ki, uşaqlar yalnız öz kəşf etdikləri şeyləri həqiqi mənada qavraya bilirlər. Yəni, böyüklər uşaqlara hazır şəkildə nə isə öyrədirlərsə bunu düz etmirlər. Uşaq özü araşdırmalıdır, uşaq özü tədqiqat aparmalıdır. Yalnız bu zaman öyrəndiyini daha yaxşı dərk edər. Böyüklər isə, və yaxud da müəllim, və yaxud da olsun valideyn, böyüklər uşağa öyrənmə prosesində istiqamət verə bilər. Onu mənbələrlə təmin edə bilər. Lakin şərait yaratmalıdır ki, uşaqlar özləri araşdırsınlar, özləri tədqiqat etsinlər, aparsınlar. Yəni, bu zaman daha yaxşı öyrənmiş olarlar. Deməli, Piaget düşünürdü ki, yaşına görə zehni inkişaf çox fərqlənir. Uşaqlar böyüdükcə daha yaxşı düşünə bilirlər, daha yaxşı öyrənə bilirlər. Ona görə də o, zehni inkişaf mərhələlərini 4 yerə bölür. Sensomotor 0-2 yaş, əməliyyat öncəsi 2-7 yaş, konkret əməliyyatlar mərhələsi 7-11 yaş və mücərrəd əməliyyatlar mərhələsi 11 yaşdan yuxarı. Və o düşünürdü ki, ilk 3 mərhələni əslində əksər insanlar yaşayır, lakin mücərrəd əməliyyatlar mərhələsini hər kəs yaşaya bilmir. Deməli, İndi hal-hazırda biz birinci mərhələdən, sensomotor mərhələsindən danışacaq. Deməli, sensomotor mərhələ 0-2 yaşı həyat edir və bu mərhələnin özünə məxsus xüsusiyyətləri var. Səs bulaşması, əşya kimliyi, əşya davamlılığı, ertələnmiş təqlid, dövrü reaksiya və s. Hər bir mərhələnin öz xüsusiyyətləri var. Sensomotordan başlayırıq. Deməli, bu mərhələ uşağın xarici aləmi kəşf etməyə başladığı mərhələdir. Bu yaş dövründə uşaqlar duyğu üzvləri vasitəsilə, yəni qoxlayaraq, görərək, eşidərək, toxunaraq, dadaraq və hərəkət qabiliyyət vasitəsilə dünyaya aid bilgi toplamağa çalışır. 2 yaşa qədər uşaqların hər şeyə toxunma istəyi, nə isə ağzına salması, əlini nəyəsə vurması, bunlar hamısı ətraf aləmi öyrənmək istəyindən irəli gəlir. 6 aylıq uşağa məsələn hansısa bir üz ifadəsini göstərəndə onu təqlid eləyə bilər. Yəni, dil çıxardırıq, dil çıxarda bilər. Gülümsürük, gülümsəyə bilər. Yəni ki, bu yaş dövründə təqliddə mövcuddur. 6-8 aylar arasında reaksiyaların koordinasiyası baş verir. Bu aylar arasında şüursuz davranışdan şüurlu davranışa keçid müşahidə olunur. Məsələn, belə deyək ki, 0 yaşda olanda 100% refleks, yəni şüursuz hərəkət edən uşaq, 2 yaşına gələndə artıq şüurlu hərəkət etməyə başlayacaqdır. Və şüursuz davranışdan şüurlu davranışa keçid elə inkişafın göstəricilərindən biridir. Məsələn, 6 aylıq uşağın ovcuna 6 aya qədər, 0-4 aya qədər uşağın ovcuna bir böcək də qoysaq, nə bilim, bir qələm də qoysaq, hər hansı bir kiçik əşyanı qoysaq, onu dərk etmir deyə ovcunu yumacaq. Amma uşaqlar böyüdükcə artıq daha yaxşı hiss edirlər, daha yaxşı dərk edirlər.
ətrafdakıların mahiyyətini daha yaxşı başa düşürlər. Amma təbii ki, təzə doğulan uşaq bunu dərk etmir. Deməli, 0-8 ay arasında səs bulaşması baş verir. Görəsən, səs bulaşması nədir? Səs bulaşması budur ki, bəzən bir uşaq ağlayır, digər də onun səsini eşidib başlayır ağlamağa. Və yaxud da bir uşaq gülür, digər də ona baxıb başlayır gülməyə. Yəni, buna deyilir səs bulaşması. Bəzən olur ki, insan düşünür ki, görəsən bu uşaq niyə ağlayır? Uşağın narahatlığı olduğunu düşünür. Lakin, əslində, uşaq digərlərinin səsini eşidib, onu təqlid edir. Yəni, buna səs bulaşması deyilir, hansı ki, sensomotor mərhələsində baş verir. Bu proses əslində insanlarla böyüklüyündə də yəni davam edir. Məsələn, bəzən film seyr eləyirik, görürük ki, orada hər hansı bir rolda, rolu ifa edən ağlayır, ona qoşulub kimsə ağlaya bilir. Yəni, bu səs bulaşması əslində böyüklərdə də baş verir bəzən. Əşya davamlılığının qazanılması, bu da sensomotor mərhələdə baş verir. Bu, 8-18 ay arasında baş verir. Belə bir şey deyim ki, ayların imtahanda düşmə ehtimalı çox azdır, amma xüsusiyyətlər düşə bilər. Yəni, hansı mərhələdə hansı xüsusiyyət var, mərhələlərin xüsusiyyətləri haqqında imtahanda sual düşə bilər. Əşya davamlılığı nədir? Məsələn, 0-6-0-8 aya qədər uşaq nə görürsə onu qavrayır. Yəni, görmədiyi bir şeyin var olmadığını düşünür. Məsələn, deyək ki, bir oyuncaq göstərirsən, baxır, diqqətini cəlb edirsən. Lakin oyuncağı gizlədəndə o oyuncaq artıq o sadəcə olaraq onun arxasınca baxa bilər də. Yəni, o oyuncağın hələ də var olduğunu dərk eləmir. Lakin 8-12 aylarında uşaqdan oyuncağı alıb gizlətsəniz belə o oyuncağın hələ də var olduğunu düşünür. Buna əşya davamlılığı deyilir. Əşya kimliyi nədir? Əşyalara uzanmaq nədir? Məsələn, əşyalara uzanmaq budur ki, uşaqdan hər hansı bir oyuncağı alırıqsa, o əlini uzadaraq onu götürməyə çalışır. Və yaxud da deyək ki, süfrənin o biri tərəfində hər hansı bir əşya var, hər hansı bir oyuncaq var. Uşaq onu əldə eləmək istəyir. Bunun üçün süfrəni dartır. Bu, deməli, əşyalara uzanmaqdır. Bir də var əşya kimliyi. Əşya kimliyi budur ki, artıq uşaq ətrafındakı əşyaları tanıyır. Yəni, sağına, soluna, başının üstünə, arxasına baxanda hansı əşyaların olduğunu artıq bilir. Buna deyilir əşya kimliyi. Bunlar hamısı sensomotor mərhələsində baş verir. Dövrü reaksiyalar 3 yerə bölünür. Dövrü reaksiyalar özü də sensomotor mərhələdə baş verir. Birinci dövrü reaksiya, ikinci və üçüncü dövrü reaksiyalar. Deməli, birinci dövrü reaksiyada uşaq özü özünü tanıyır. Hətta bu aylarda uşağın əlinə əlcək keçirdirlər ki, üz-gözünü cırmasın. Çünki o əlini üzünə aparır, saçına aparır, əlini ağzına salır. Bu uşaq özü özünü tanımağa çalışır. İkinci dövrü reaksiyada uşaq öz bədənindən və yaxud da başqa bir vasitələrdən istifadə edərək ətraf aləmi tanımağa çalışır. Məsələn, əlini stolun üstünə çırpır, qaşığının yemək qabısına çırpır. Əslində, bizim başımıza düşə bilər həmən səs, amma o uşaq əslində ətrafındakıları tanımaq istəyir, ətraf aləmi tanımaq istəyir. Bunun üçün də müxtəlif vasitələrdən istifadə edir. Əlini stola vurursa, o əslində yoxlamaq istəyir ki, görüm, stol yumşaqdırmı, bəkdirmi, səs çıxırmı, çıxırsa hansı səs çıxır. Bu, ikinci dövrü reaksiyadır. Deməli, birincidə nə baş verdi? Birincidə uşaq öz bədənindən istifadə edərək özünü tanıdı. İkincidə isə öz bədənindən və yaxud da başqa vasitələrdən istifadə edərək ətraf aləmi tanımağa çalışır. Bu isə 6-12 aylarda baş verir. Üçüncü dövrü reaksiya əsasən səslə bağlıdır. Uşaq eşitdiyi səsləri təkrar edir. Yəni, ətrafındakı hadisələrin özünə tətbiqidir. Xoşuna gələn sözü və yaxud da mahnını davamlı olaraq təkrar edir. Davam edək. Pasiv gözləmə, sehirli əlaqə, təbiətdən ayrılma, zehində canlandırma, bunlar hamısı sensomotor mərhələdə baş verir. Pasiv gözləmə nədir? Bayaq dedi ki, 0-6-0-8 aylarına qədər uşağın gözündən hər hansı bir əşya itirsə, o əşyanın hələ də var olduğunu düşünmür. Və onun ardınca sadəcə və sadəcə olaraq baxır. Çünki bu ayda olan uşaq
gəzə bilmir, fikrini ifadə edə bilmir, qatıb o əşyanı axtara bilmir, o əşyanın ardınca sadəcə və sadəcə baxa bilir, buna pasiv gözləmə deyilir. Sehirli əlaqə nədir? Sehirli əlaqə budur ki, uşaq ətrafdakı səslərin hardan gəldiyini, niyə gəldiyini dərk eləyə bilmir. Məsələn, deyək ki, əlimizdə bir zınqrov var. Onu biz tərpədirik, zınqrovdan səs gəlir. Lakin uşaq o səsin sehir olduğunu düşünür. Yəni, o səsin mahiyyətini başa düşmür ki, adam bunu yerlədir, oradan səs gəlir. Yəni, yerlətməsən səs gəlməz. Bu səsin sehir olduğunu düşünür. Təbiətdən ayrılma nədir? Deməli, 7-8 aylarına qədər uşaq öz varlığını dərk etmir. Yəni, özünün xüsusi bir varlıq olduğunu dərk etmir. Hətta onu düzgün qabanat duranda uşaq özündən qorxur. Lakin 8 aydan sonra o uşaq artıq özünün xüsusi bir varlıq olduğunu, özünün təbiətdən ayrı olduğunu dərk edir. Hətta güzgüdə özünü görəndə onun üçün xoş olur, başlayır gülməyə. Zehində canlandırma nədir? Sensomotor mərhələdə 10 aylığından etibarən uşaq bir şeyi eləməmişdən əvvəl zehnində canlandırır. Yəni, hansısa davranış etməzdən əvvəl bunu zehnində canlandırır, sonra həyata keçirdir. Buna zehnində canlandırma deyilir və son olaraq onu deyim ki, ertələnmiş təqlid xüsusiyyətidir. Bu da sensomotor mərhələyə aiddir. Deməli, uşaq hər hansı bir hərəkəti görür və yaxud da hər hansı bir səsi eşidir. Aradan müəyyən qədər vaxt keçəndən sonra o şeyi təkrar edir. Deyək ki, uşaq anası ilə həyətə düşüb. Həyətdə qonşu uşağın ağladığını, ayağını yerə çırpdığını görür. Hansısa bir insanın hansısa sözü dediyini görür, eşidir. Aradan bir 10 gün keçəndən sonra gəlir o uşağın hərəkətini evdə təkrar edir. Və yaxud da həyətdəki adamdan eşitdiyi sözü gəlir evdə təkrar edir. Buna gecikmiş, ertələnmiş təqlid deyilir. Bu da sensomotor mərhələyə aiddir. Deməli, sensomotor mərhələdə hansı xüsusiyyətlər oldu? Səs bulaşması, daha sonra ertələnmiş təqlid, dövrü reaksiyalar, əşya davamlılığı, əşya kimliyi, əşyalara uzanma. Bütün bunlar hamısı harda baş verdi? Sensomotor mərhələdə baş verdi. İkinci mərhələnin adı isə əməliyyat öncəsi mərhələsidir. Bu mərhələ 2-7 yaşa əhatə edir. Bu mərhələdə nələr baş verir? Dilin mənimsənilməsi, yəni uşağın dili öyrənməsi, simvollardan istifadə, egosentrik düşünmə, animizm, artifikalizm, sinkretivizm, monoloq tipli danışma, tərsinə çevirə bilməmə, tək tərəfli qruplaşdırma, tək tərəfli düşünmə, şəkil çəkərək özünü ifadə etmə və s. Bütün bu xüsusiyyətlər, bütün bu proseslər baş verir əməliyyat öncəsi mərhələsində 2-7 yaşa əhatə edir. Davam eləyək. Deməli, əməliyyat öncəsi mərhələsi özü də 2 yerə ayrılır. Simvolik mərhələ 2-4 yaş, intuisiya mərhələsi 4-7 yaş. Deməli, bu mərhələdə uşaqların ünsiyyət qurmasında irəliləyiş görünür. Deyək ki, uşaqların söz mənbəyi 200 idisə, kiminə qədər gəlib çıxır. Deməli, xəyali düşünmədir, simvolik oyundur. Animizmdir, müxtəlif xüsusiyyətlər var ki, indi onlardan danışacaq. Xəyali düşünmə nədir? Xəyali düşünmə odur ki, uşaq multfilmə baxır, multfilmdə gördüklərini edə biləcəyini düşünür. Həyata keçirə biləcəyini düşünür. Məsələn, Temel Reis multfilmində ispanaq yerə güclənir. Bunu görən uşaq düşünür ki, mən də ispanaq yesəm çox güclü ola bilərəm, hər şey gücüm çatar. Və yaxud da Kesper'ın multfilminə baxır, Kesper görünməz adam olur. Düşünür ki, mən də Kesper kimi görünməz adam ola bilərəm. Simvolik oyun nədir bəs? Simvolik oyun budur ki, əşyalardan qeyri-adi istifadə edir, bir fərqli formada istifadə edir. Məsələn, qazandan nağara kimi istifadə edir, qazanın qapağından rol kimi istifadə edir, çubuqdan at kimi istifadə edir. Bu proseslər təbii ki, uşaqlıqda olur, böyük adam bunu eləmir ki. Biz buna deyəcəyik simvolik oyun. Daha doğrusu Piaget bunu simvolik oyun adlandırıb. Deməli, biz nə öyrəndik? Öyrəndik ki, əməliyyat mərhələsində, öncəsi mərhələsində xəyali düşünmə olur. Dil formalaşır, uşaq
daha çox söz öyrənir, daha çox söz ehtiyatı olur. Simvolik oyun, bu da bu mərhələdə baş verir. Davam edək. Animizm. Animizm nədir? Canlı və cansızı bir-birindən fərqləndirməkdə qarışdırırlar. Məsələn, bəzən uşaq öz maşını ilə danışır, bəzən öz gəlinci ilə danışır. Bu, böyük adam bunu eləmir ki, böyük adamlar durub maşınla söhbət etmir ki, təbii ki, bunu uşaqlar eləyir, öz maşını ilə söhbət eləyir, çünki düşünür ki, maşın onu başa düşəcək, maşın onu eşidəcək. Və yaxud da deyək ki, gəlinciyini təsadüfən əlimizdən yerə saldıq, bizdən incir, gəlinciyim əzildi deyir, başlayır ağlamağa. Və yaxud da özü gəlinciyi əlindən yerə salanda başlayır gəlinciydən üzr istəməyə. Çünki bu animizmdir. Animizm nə oldu? Animizm bu oldu ki, uşaq canlı və cansızı bir-birindən fərqləndirməkdə çətinliyi çəkir. Eqosentrik düşünmə nədir? Bu, o deməkdir ki, mən anlayışı, uşaq hər şeyin mərkəzində özünü görür. Hər kəsin özü kimi düşündüyünü düşünür. Məsələn, deyək ki, uşaq girir stolun altına, gözünü yumur. Gözünü yumduğu üçün heç nəyi görmür. Düşünür ki, ətrafdakılar da heç nəyi görmür. Axı, özü gözünü yumub heç nəyi görmür. Ətrafdakıların da eyni düşündüyünü düşünür. Və yaxud da uşaq həyətə baxaraq telefonla danışır. Məsələn, həyətdə heç kimin olmadığını görür. Görür ki, həyət boşdur. Telefonda danışdığı adam isə babasıdır. Babasına deyir ki, baba, görürsən həyətdə heç kim yoxdur. Elə bilir ki, babası da onun gördüyünü görür. Və yaxud da deyək ki, həyətdə uşaqlar qartopu oynayırlar. Babasına deyir ki, görürsən də baba, həyətdə nə qədər uşaq qartopu oynayır. Yəni, düşünür ki, babası onun gördüyünü görür. Və yaxud da sən televizora baxsan, gəlir oturur düz sənin qabağında. O düşünmür ki, mən bunun qabağında oturdum, bu adam televizoru görməyəcək. Özü görür axı, elə bilir ki, sən də görürsən. Və yaxud da yolundan gedir. Özü yolun kənarında, deyək ki, oyuncaq mağazasına doğru baxır. Özü ora baxır, yolundan gedən başqa bir adamın nəyə baxdığını sorursan, deyəcək ki, o da oyuncaq mağazasına baxır. Halbuki o adam əslində yolundan gedən digər adam oyuncaq mağazasına baxmır. Sadəcə olaraq, eqosentrik düşünmə budur ki, uşaq hər kəsin özü kimi düşündüyünü düşünür. Bax, deyək ki, uşaq ailəsi ilə maşınla gedir. Baxır, görür ki, yolun kənarında televizor quraşdırıblar. Deyir ki, mən maşında yolundan gedəndə darıxmayam deyə mənim üçün televizor quraşdırıblar. Yəni, televizorları sırf onun üçün quraşdırdıqlarını düşünürlər. Və yaxud da onun ad günündə çöldən bir fişəng səsi gəlirsə, deyək ki, restorandır, restoranda toydan sonra fişəng səsi gəlir. Və yaxud da hansısa bir bayram günüdür. Uşağın doğum günüyünə eyni günə təsadüf edib. Fişəng səsləri gələndə deyir ki, hamı mənim ad günümü qeyd edir. Yəni, uşağın bu cür düşünməsi nə olur? Eqosentrik düşünmə. Eqosentrik düşünmənin bir xüsusiyyəti var, onu da deyim sizə. Eqosentrik düşünmənin digər xüsusiyyəti odur ki, uşaq hər şeyin səbəbkarının özü olduğunu düşünür. Məsələn, deyək ki, qonşu evdən köçür. Uşaq başlayır ağlamağa ki, mən elədim. Mən səsküy elədim. Mən dəcəllik elədim. Mən onları evində rahat oturmağa qoymadım deyə onlar məndən bezib köçürlər. Halbuki qonşu başqa şeyə görə köçür. Və yaxud da ana və ata ayrılır. Uşaq düşünür ki, mən elədim. Mənə görə oldu. Yəni, bu da eqosentrik düşünmənin bir xüsusiyyətidir. Piaget bir təcrübə aparmışdır eqosentrik düşünmə ilə bağlı. Deməli, ortaya 3 dağ qoyurlar, dağ formasına bir şey qoyurlar. Uşaq özü dağa baxarkən 3 dağ görür. Qarşı tərəfə isə bir kukla qoyurlar. Deyirlər ki, kukla neçə dağ görür? Deyir, 3 dağ. Kuklanı hansı tərəfə qoysalar, uşaq deyək ki, kukla deyək ki, oturduğu yerdən əslində bir dağ görür, amma uşaqdan soruşanda ki, kukla neçə dağ görür? Uşaq öz gördüyünü deyəcək. Uşaq deyəcək ki, kukla 3 dağ görür. Yəni, özü 3 dağ gördüyü üçün kuklanı hansı tərəfə qoysalar, onun da 3 dağ gördüyünü deyəcəkdir. Əslində, bu belə deyil. Sadəcə olaraq, eqosentrik düşünməyə görə, yəni uşağın hər kəsin özü kimi düşündüyünü düşündüyünə görə bu cür fikirləşir. Monoloq tipli danışıq odur ki,
əməliyyat öncəsi mərhələsində uşaqlar öz-özlərinə danışırlar. Məsələn, ayaqqabısının üzüm bağlayanda deyir ki, mən mağazaya gedəcəm, sonra filan yerə gedəcəm, sonra bunu eləyəcəm, sonra onu eləyəcəm. Belədir, elədir. Yəni, öz-özlərinə danışırlar. Bəzən kollektiv monoloq deyilən bir şey də baş verir. Deyək ki, 10 uşaq oturur. Bu yaşda uşaq, 10 uşaq oturur. Kənardan baxanda düşünürsən ki, bu uşaqlar bir-biri ilə söhbət edirlər. Amma əslində belə deyil. Bu uşaqlar hər biri öz-özünə danışırlar. Buna isə, yəni hərəsi öz aləmindədir, hərəsi öz işindədir. Bir yerdə otursalar da hərəsi öz-özünə danışır. Buna isə kollektiv monoloq deyilir. İnsanların davamlılığı, bax, bayaq deməli, sensomotor mərhələdə əşyaların davamlılığından danışdıq. Ki, əşyanın hələ də var olduğunu düşünür. Əşya kimliyindən danışdıq ki, uşaq artıq ətrafındakı əşyaları tanıyır. Sensomotor mərhələdə bunu dedik. Amma əməliyyat öncəsi mərhələdə insanların davamlılığını, daimiliyini başa düşürlər. Yəni, ətrafındakı insanlar nə qədər imic dəyişsələr də, uşaqlar onları tanıyırlar. Geriyə çevirə bilməmə problemi bu problemdə əməliyyat öncəsində baş verir. Deməli, bu nə deməkdir? Uşaq deyir ki, birdən 10-a qədər sayır, ondan geriyə sayanda çətinlik çəkir. Və yaxud da deyir ki, belə bir şəkil göstərirsən ona, deyirsən ki, bax, Ruchiranın evidir, o tərəfdə də məktəb var, sağ tərəfdə yuxarıda. Ruchira məktəbə gedərkən nələri görür? Uşaq bir-bir sayacaq, evi görür, ağacı görür, parkı görür, bunu görür, onu görür. Amma deyəndə ki, məsələn, şəkili gizlədirsən, deyirsən ki, məktəbdən evə gələndə onda de görüm. Ruchira nələri görür? Uşaq artıq çətinlik çəkəcək. Yəni, çünki məktəbdən, evdən məktəbə gedəndə sanki irəli şəkildə düşünürdü, amma geriyə qayıdanda uşaq çətinlik çəkir. Belə deməli, tərsinə çevirə bilməmə problemi də əməliyyat öncəsi mərhələsində yaşanır. Bundan sonraki mərhələdə isə, yəni konkret əməliyyatlar mərhələsində isə bu problem aradan qalxır. Deməli, uşaqlar bildiklərini açıqlaya bilmirlər. Bu mərhələdə olan uşaqlar bəzən nə isə eləyirlər, nə isə həyata keçirdirlər, amma onun niyə etdiklərini başa düşmürlər. Məsələn, düşünür ki, eyvandan çox da qabağa belə sallanmaq olmaz. Amma niyə olmaz? Eyvandan düşsəm nə baş verər? Bunun mahiyyətini dərk etmirlər bu mərhələdə. Bir şey eləmə deyirsən, eləmir. Amma niyə eləmir, onu dərk etmir. Tək tərəfli qruplaşdırma. Məsələn, uşağa müxtəlif rəngli, müxtəlif ölçülü, müxtəlif həcmli, müxtəlif formalı həndəsi fiqurlar göstəririk. Uşaqdan soruşsaq ki, sən burada nə görürsən, o deyəcək ki, məsələn, deyəcək rəngli fiqur görürüm. Bitti. Daha deməyəcək ki, mən burada müxtəlif formalı, müxtəlif rəngli, müxtəlif ölçülü fiqur görürüm. Uşaqlar bu mərhələdə tək tərəfli düşünürlər. Yəni, əşyaları yalnız bir xüsusiyyətinə görə qruplaşdıra bilirlər. Və yaxud da deyək ki, biz müxtəlif növdə ağac göstərəcəyik. Uşaqlardan soruşsaq ki, nə görürsən, deyəcəklər ki, ağac görür. Daha müxtəlif növlərinə görə təsnif eləyə bilməyəcəklər. Məsələn, uşaqlara həm suda yaşayan, həm quruda yaşayan, həm suda və quruda yaşayan heyvanların şəklini göstəririk. Soruşuruq ki, nə görürsən, deyir ki, heyvan görürəm. Və yaxud da suda yaşayan heyvanları görürəm. Yəni, bir aspektdən baxacaq, müxtəlif xüsusiyyətinə görə təsnif edə bilməyəcək. Bu problem də harda olur? Əməliyyat öncəsi mərhələdə. Əməliyyat öncəsi mərhələdə dəyişməzlik baş verir. Yəni, məsələn, bunu video şəklində də göstərəcəm sizə. Məsələn, iki sıra qəpik göstərirsən, hər sırada 6 qəpik var. Deyirsən ki, hər sırada neçə qəpik var? Deyir, 6 qəpik. Elə gözünün qabağında sıralardan birindəki qəpikləri biraz aralı düzürsən, deyirsən, hansı çoxdur? Hansı böyük görsənirsə, deyir ki, o çoxdur. Məsələn, baxın, burada ən aşağıdakı qəpiklərə baxın. Onu görür, deyir ki, bu daha çoxdur. Halbuki gözünün qabağında bayaq deyirdi ki, hər ikisi eynidir. Və yaxud da iki qabda su göstərirsən və
Her birində eyni qədər su var, eyni miqdarda su var. Gözünün qabağında qablardan birini dəyişib daha uzun nazik qaba, qabla əvəz edirsən. Suyu o qaba tökürsən, nazik və uzun olduğuna görə su orada suyun səviyyəsi yuxarı qalxır və uşaqdan sorsan ki, hansı çoxdur, digərini göstərir bunu. Mən sizə təcrübə formasında da, video formasında da göstərəcəm. Bir də bu mərhələdə konservasiya problemi var. Tək tərəfli düşünmə. Uşaq son gördüyünü yadında saxlayır. Məsələn, deyək ki, uşaq anası ilə kinoteatra gedir, parka gedir, daha sonra mağazaya gedir. Uşaqdan sorursan ki, bugün hara getdin? Deyir, mağazaya getdim. Yəni, fikrini bir yerə cəmləyə bilmir. Son gördüyünü yadında saxlaya bilir. Məsələn, deyək ki, evə qonaq gəlir. Xala gəlir, bibi gəlir, əmi gəlir, dayı gəlir. Sonuncu gələni yadında saxlayır. Yəni, ata işdən gələndə deyir ki, bizə kim gəlmişdi, deyir. Son gələn kim idisə onun adını deyir. Yəni, fikrini çox şeyə cəmləyə bilmir. Məsələn, yolu keçir, sola baxır, nələrsə görür. Sonra sağa baxır, nələrsə görəndə, sağa baxanda artıq soldakiləri unudur. İndi mən istəyirəm ki, bu əməliyyat öncəsində baş verənlərlə bağlı sizə video göstərim. Əyani olaraq özünüz bu yaşda uşaqların necə olduğunu görəsiniz. All right, Hunter. Do you think that these two rows of nickels have the same number of nickels? Yeah? You want to count them for me? Can you count them? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Good. Okay. 10. So they have the same, right? Mm-hmm. Okay. Now, which one has more nickels? This one? Mm-hmm. Why? Because it got longer. Longer? Okay. Gördüyünüz kimi müəllimlər, burada uşaq daha uzun görünən qəpiklərin daha çox olduğunu söyləyir. Digər təcrübəyə baxaq. Gördüyümüz kimi burada da uşağa deməli ki, plastilin göstərirlər. Eyni olduğunu deyir, daha sonra isə onun birini əzirlər. Digəri isə olduğu kimi qalır. Hündür görünənin daha çox olduğunu düşünür. Gözünün qabağında təzədən eyni formaya salanda təzədən deyir ki, eyni boydadır. Son təcrübəyə də baxaq. I'm going to pour blue water into each of these cups and you're going to have to tell me when they have the same amount, okay? Okay, tell me when this one is the same. The same. The same? Those two are the same now? Yeah. Okay. Watch this. We're going to take the blue water from this glass and we're going to pour it into this glass. Now, does this glass have more water? Does this glass have more water or are they the same? Has more water. This one has more water? Yeah. Can you tell me why? Because that one's higher than that one. That one's higher than that one. Gördüyümüz kimi müəllimlər, uşaq düşünür ki, daha hündür olan qab daha çox su tutur. Bu qədər, sağ olun. Növbəti mərhələlər haqqında növbəti videoda
izah vereceğim.